Qardaş ölkələr Qırğızıstan, Özbekistan, Qazaxıstandan olan və mediaya məsul nümayəndə heyətləri rəhbərləri ilə görüşülüb. Bu sahədə əməkdaşlığın inkişaf perspektivliyinə dair ətraflı fikir mübadiləsi aparılıb. Axar.az xəbər verir ki, bu barədə Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Twitter hesabında bildirib. O qeyd edib ki, müzakirələr sabahda davam edəcək. Hərbi əsirlərin qaytarılacağı ilə bağlı xəbər təxribat idi. Redaktor.az xəbər verir ki, bunu Azərbaycanın Qarabağ bölgəsindəki Rusiya sülhməramlı kontingentinin komandiri General-Leytenant Rüstəm Muradov Raparaka müsahibəsində bildirib. Jurnalist ondan Ermənistan rəsmilərinin məhbus mübadiləsinin həyata keçirəcəyini elan etməsinin səbəbini soruşub. O da yalan və təxribatdır, onlardan soruşun, əhalini çaşdırırlar. Rüstəm Muradov deyib ki, əsirlərin qaytarılması ilə bağlı heç nə planlaşdırılmamışdı və bu Bakıya işgüzar səfər idi. Qeyd edək ki, Ermənistan hakimiyyəti Yerevandan Bakıya əsirləri gətirmək üçün təyyarə yolladığı və geri boş qayıtdığı barədə məlumat yaymışdı. Aprelin 8-dən Ermənistan Müdafiə Nazirliyinin binası qarşısında Qarabağda döyüş zamanı əsir və girov düşdüyü iddia olunan həbsçilərin qohumlarının aksiyası keçirilir. İşdən çıxarılan daha bir direktor Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik Ramiz Mehdiyevi məhkəməyə verib. Azərbaycan Milli Elmlər Akademiyasının Mərkəz Elmi Kitabxanasının keçmiş direktoru Zülfiqarova Sevi Kamil qızı Bakı Şəhəri Səbəli rayon məhkəməsinə müraciət edib. O işə bərpa olunmasını tələb edir. İcraata götürülən məhkəmə prosesinə hakim Mədinə Bağırova sədrlik edəcək. Qeyd edək ki, Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyətinin 20 noyabr 2020-ci il tarixində keçirilən iclasında yekdilliklə qəbul edilmiş qərara əsasən ilk növbədə işində yol verdiyi ciddi nöqsanlar, həmçinin cəmiyyətdə tanınan şəxslərin məqalələrini mənimsəyərək öz imzası ilə təqdim etdiyi nəzərə alınmaqla Azərbaycan Milli Elmlər Akademiyasının Mərkəz Elmi Kitabxanasının direktoru Sevil Zülfiqarova tutduğu vəzifəsindən azad edilib. Ermənistanın 2003-2008-ci illərdə polis rəisi olan Arkar Tunyanın intiharı ilə bağlı cinayət işinə xitam veriləcək. Axar.az xəbər verir ki, bu məlumatı Joxovurt qəzeti yayıb. Qeyd edək ki, Artunyan 2019-cu ilin sentyabrında iqamətgahında ölü tapılmışdı. Onun cəsədi yaxınlığında tapanca və giliz aşkarlanmışdı. Artunyanın 1 mart cinayət işində adının şahid kimi keçməsindən sonra ölü tapılması müzakirələrə yaratmışdı. Bir müddət əvvəl Ermənistanda hökumətin keçmiş hakimiyyət nümayəndələrinə qarşı əsas dəyənək kimi istifadə etdiyi 1 mart cinayət işi dayandırılıb. Buna səbəb isə Konstitusiya Məhkəməsinin verdiyi qərar olub. Məhkəmənin bu qərarı sayəsində keçmiş müdafiə naziri Seyran Ohanyan və keçmiş prezident Robert Koçaryana qarşı ittihamlar avtomatik olaraq ortadan qalxıb. Ən maraqlı məqam isə cinayət işi ilə bağlı qərarın Koçaryanın Rusiya prezidenti Vladimir Putinlə danışmasından sonra Ermənistan baş naziri Nikol Paşinyanın isə Putinlə görüşündən bir gün əvvəl qəbul edilməsidir. Əlillik müddətinin uzadılması ilə bağlı kifayət qədər saxtakarlıqlar aşkarlanıb və ləğv edilib. Redaktor.az xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. O bildirib ki, ötən illər ərzində bu istiqamətdə kifayət qədər işlər görülüb. Araşdırmalar aparılan dövrdə 17 mindən çox saxta əlillik, 90 minə yaxın pensiya işi ləğv edilib. Bakıdan İrəvana bir neçə əsir aparacaq təyyarənin yerə boş enməsi müəmmalı suallar yaratdı. Muradov niyə əli boş qayıdıb, yaxud təyyarədə kimlər olub? Publika.az xəbər verir ki, Hraparak qəzetinin mənbələrinə istinadən irəli sürdüyü sensasiyalı iddiası bu kontekstdə maraqlıdır. Mənbələrimiz təyyarənin boş gəlmədiyini, Türkiyə və Azərbaycan nümayəndələrinin Mehri dəhlizində inşa edilən yola, yəni Zəngəzur dəhlizinə baxmaq, ərazini öyrənmək məqsədilə Muradovla birlikdə Ermənistana gəldiyini deyir. Üçtərəfli razılaşmanın Azərbaycana faydalı olan bütün məqamları yerinə yetirilir, qəzet iddia edir. Bu iddiadır, lakin mümkün olma ehtimalı da istisna deyil. Aprelin 2-sində İlham Əliyevlə Putin telefonda danışdı, əsas mövzu kommunikasiya idi. Aprelin 7-sində Putin Paşinyan görüşü keçirildi, kommunikasiya müzakirə olundu. Aprelin 8-sində Putin Əliyevlə zəng etdi. Paşinyanla görüş haqqında məlumat verdi və kommunikasiyanın açılması məsələsi müzakirə olundu. Kommunikasiyanın bərpası Azərbaycan və Ankaranın əsas niyyəti Zəngəzur dəhlizidir. Bu kontekstdə erməni mənbələrinin iddiası diqqət çəkir. Ermənistan Müdafiə Nazirliyi bu iddianı təkzib edib. Sülhməramlı kontingentinin komandanı Rüstəm Muradov isə Bakıya səfərinin işgüzar xarakter daşıdığını açıqlayıb.
Son günlər ölkəmizdə gizli keçirilən toylarla bağlı qalmaqallar səngimir. Bəzi vətəndaşlar karantin rejimi olmasına baxmayaraq ölkədə gizli toy məclislərini keçirməyə davam edirlər. Yeni Sabah.az mövzu ilə bağlı danışan Dilarə Əliyeva adına Qadın Hüquqları Müdafiə Cəmiyyətinin rəhbəri Navella Cəfərova qeyd edib ki, gizli şəkildə toy yas mərasimləri keçirənlər bir mənalı şəkildə cəzalandırılmalıdır. Hesab edirəm ki, hələ ki bu cür toylara icazə vermək olmaz, çünki xəstəlik hələ də davam edir və yoxlanılır. Artır. Toy edənlər başa düşməlidirlər ki, onun dəvət etdiyi şəxslərdən 5-i də, 3-ü də, lap biri də ölsə, bu onun üçün başı aşağılıqdır. Belə vəziyyətdə toy etmək olmaz. Hazırda bütün dünya necədirsə, biz də elə olmalıyıq. Hər ölkədə bu xəstəlik bir cür inkişaf edir, bizdə isə artma müşahidə olunur. Bu qədər yoluxma sayına görə, gizli toy edənləri mən bağışlamıram. O toydan çıxan xəstə özündən başqa azı 20 nəfər də yoluxdurur. Bunu başa düşmürsünüz. Nigahdan sonra evdə adi yığın etmək olar. Başa düşürəm ki, çox adam toy edir ki, pul yığıb cehiz alsın və s. Cehiz almasınlar, öz həyatını, qohumlarının, yaxınlarının, dostlarının həyatını təhlükəyə atmaqdansa evdə 10 nəfər yaxının iştirakı ilə yığıncaq keçirmək daha məntiqlidir. Bundan qabaq toy var idi, ay başınıza dönüm. Biz hamamız evlənmişik, güya böyük toy etmişik. Xeyr, 20-10 nəfərlik kampaniya edib ərə getmişik. Bu toy vacibdirmi? Eləməsinlər, elə bilsinlər ki, müharibədir. Fikrimcə toy məsələsi yığışdırılmalıdır. Düz edib cərimələyiblər. Tam əminliklə deyə bilərəm ki, məcburi köçkünlərin böyük əksəriyyəti vaxtilə özlərinin və ya valideynlərinin yaşadıqları şəhərlərə və kəndlərə qayıtmağa hazırdır. Pravda.az xəbər verir ki, bu barədə Qaçqın və Köçkünlərin İşi üzrə Dövlət Komitəsinin rəhbəri Rövşən Rızayev Haqqın.az-a müsahibəsində bildirib. O bildirib ki, prezidentin sərəncamına uyğun olaraq işğaldan azad edilmiş ərazilərdə infrastrukturun və mənzil fondunun bərpası üçün işlər tam gücü ilə davam edir. Bu işə böyük həcmdə vəsaitlər ayrılıb. Xüsusi qərargah yaradılıb və həmin qərargah bütün bu irimiqyaslı işləri nizamlayır. Həmin kateqoriyadan olan vətəndaşlar arasında o cümlədən bizim komitə tərəfindən aparılan sosioloji rəy sorğuları onu göstərir ki, onların əksəriyyəti əcdadlarının yaşadıqları torpaqlara geri qayıdacaqlarının ümidlərini heç vaxt üzməyiblər və mən inanıram ki, onların arzuları yerinə yetiriləcək və hər birinə o torpaqlarda layiqli həyat şəraiti yaradılacaq. Rövşən Rızayev belə deyib. Bəlli olduğu kimi işğaldan azad edilmiş şəhər və kəndlərin böyük əksəriyyəti viranəlikdən ibarətdir. Düşmən bu yaşayış məntəqələrini yer üzündən silib. Bununla belə bəzi şəhər və kəndlər var ki, orada evlər salamatdır. Bəs 10 illiklər keçəndən sonra azad edilmiş ərazilərdəki bu və digər evin sahibləri öz mülkiyyət hüquqlarını necə təmin edəcəklər? Bunun üçün sənədləri hara təqdim etmək lazımdır? Qaçqın.com rəhbəri bildirib ki, komitənin elektron məlumat bazasında məcburi köçkünlər və onların ailə üzvləri barədə bütün informasiyalar var. Həmin informasiyalar müvafiq rayonların icra hakimiyyətlərində də toplanıb. Biz müntəzəm olaraq əlimizdə olan informasiyaları yoxlayırıq. Ona görə də dövlət bilir ki, azad olmuş torpaqlarda kimin hansı mülkiyyəti olub, yəni məcburi köçkünlərin qoyub gəldikləri mülkiyyətlə bağlı problem yaranmalı deyil. Amma məcburi köçkünlərin mülkiyyət hüquqlarının bərpası bugünün ola bilsin sabahın məsələsi deyil. Böyük qayıdış proqramının həyata keçirilməsi üçün vaxt lazımdır. Amma bu hökmən baş verəcək, Rızayev qeyd edib. O, azərbaycanlıların Xankəndinə, Xocalıya və hazırda Rusiya sülhməramlı qüvvələrinin nəzarətində olan digər ərazilərə qayıtmasının zaman məsələsi olduğunu da bildirib. Qeyd edib ki, bu istiqamətdə böyük və ciddi iş aparılır. Rızayev onu da deyib ki, hazırda Qaçqın.com-un balansında ölkə rəhbərinin sərəncamları ilə inşa edilən 115 qəsəbə var. Məcburi köçkünlər həmin qəsəbələrdə müvafiq müqavilələr əsasında yaşayırlar. Müqavilələrdə bütün şərtlər göstərilir. Qeyd olunub ki, bütün bunlar dövlət tərəfindən verilmiş müvəqqəti yaşayış sahələrdir və məcburi köçkünlərin öz torpaqlarına qayıtmasından sonra həmin müqavilələr qüvvəsini itirəcək. Mənzillər isə digər dövlət strukturlarının balansına veriləcək. Hesab edirəm ki, həmin mənzil fondunun taleyini dövlət özü həll edəcək, o bildirib.